Salam. Belə bir bərabərsliyin həndəsi üsuluna isbatına baxaq. Koşu bərabərsliyinin. Çevirəcəkdik. Çevrənin diametrini A plus B götürək. Diametri A plus B olsun. Ta ki, bura A'dır. Burada B. Buradan bir perpendikular çəkdim. Diametri çəkəndə isim burada 90 dərəcə olur. Bu da hündürlükdür. H kvadrat A vur B olduğuna görə H olur kökün altında A bu üzərində. Digər tərəfdən çevrənin mərkəzi, tutaq ki, buradadır. O nöqtəsidir. Bunu biləşdirdik, bu mediandır. Median da hipotenuzun yarısıdır. Ya da və ya radius burada bilirik ki, A plus B bölü 2-dir. Elə bu da radiusdur. Bunda median da olur, A plus B bölü 2. İxtiyari istisnada median hündürlükdən böyük bərabərdir. Bunda A plus B bölü 2 böyük bərabərdir. Kökdə A, B, bu da isbat. Sağ olun.